Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayı vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Həmd alemlerin Rabbi olan uca Allah'a. Allah Teala bizlere Qədir gecelerinde cəm olub toplanmağa müvəffəq etdi. Həqiqətən də bu geceler Allah yanında en hürmetli, en fəzilətli gecelerdir. Ramazan ayının son 10 geceleri. Sələflər 3-10 günə çox əhəmiyyət verərlərmiş. Muharram ayının ilk 10 gününə, Zilhiccə ayının ilk 10 gününə, bir də Ramazan ayının son 10 gecəsinə çox əhəmiyyət verərlərmiş. Bu gecelərə, bu günlərə Allah Taala'nın bolluca fəzilətlər qoyması şək yoxdur ki, onun Muhammed sallallahu aleyhi ve sellemin ümmətinə olan rəhmətidir, fəzilətidir. Onları sevməsidir. Ona görə ki, Allah Teala Muhammed sallallahu aleyhi ve sellemin ümmətinə az ömür verib. 60 il, 70 il, hətta illər ay kimi keçir artıq. Aylar bir həftə kimi keçir. Həftə isə bir gün kimi keçir. Az ömür verib. Əvvəlki ümmətlərə çox ömür verirdi. Onlar da bu çox ömürdə salih əməllər edib çoxlu savablar qazanırdılar. Bizim ümmətimizə isə az ömür verdi. Amma çoxlu savablar qazanmaları üçün fəzilətli günlər, fəzilətli vaxtlar, fəzilətli aylar qoyub. Baxan zaman bir gecəyə 1000 aydan xeyirli fəzilətlidir deyib. Qədir gecəsinə. Ramazan ayının son 10 gecəsindədir. Kim Ramazan ayının son 10 gecəsinin hamısını namaz qılsa, salih əməllər etsə, dua eləsə, zikr eləsə, artıq bu gecəni tapıb. Bu gecəyə aid olan bütün savablara da nail olub, yəni onun keçmiş kiçik günahları bağışlanıb, 1000 aydan xeyirli, fəzilətli bir gecəni tapıb, Allah Taala'nın bərəkətinə nail olub, onun üçün uca Allah bir illik yaxşı xeyirli qədər yazıb. Allah Teala bir gecəyə bu qədər fəzilət verib. 1000 aydan xeyirlidir deyib. 1000 aydan üstündür deyib. Bu gecə Cəbrail əleyhissalam və mələklər hər bir mühüm iş üçün yer üzərinə inirlər. Düz dan yeri sökülənə qədər. Hətta rəvayətlərdə gəlir ki, o gecə yer üzərində olan mələklərin sayı xırda daşların sayından daha çox olur. Xırda balaca daşların sayından daha çox olur. Bu gecə insanın bir illik qədəri yazılır. Bir illik qədəri, həyatı necə olacaq yazılır. Bu gecəyə Allah Teala xüsusi bir dua öyrədib, Allahdan bağışlanma istəyib, ondan əfv diləmək. Allahümmə innəkə afuvun tuhibbul afva fa'fu anni. Allahım, həqiqətən də sən əfv edib bağışlayasan, əfv edib bağışlamağı sevirsən, məni əfv et, məni bağışla. Yaxud Allah Teala insanlar üçün saatlar qoyub. Az bir saatdir, amma orada duaları qəbul edir. Məsələn, cümə gününün son saatı. Məsələn, Arafa gününün son saatı, son anlar. Bu da nəyə görə var? Bu ümmət daha çox savab qazansın deyə. Daha çox xeyirlərlə getsin deyə. 12 ay var, amma birində Allah Teala cənnətin qapılarının hamısını açır ki, insanların tövbələri, ibadətləri tez qəbul olsun. Cəhənnəmin qapılarının hamısını bağlayır ki, insanlar az günah eləsin. Şeytanları zəncirləyir ki, bəndələrə vəsvəsə getməsin. Onlar mani olmasın onların ibadətlərinə. Hamısı Allah Teala'nın bizə olan fəzilətidir. Ona görə bizlər bu mübarək, bu gözəl aydan artıq tamamlayıb vidalaşarkən bacardığımız qədər salih əməllər ilə vidalaşmalıyıq. Yaxşı, bizi Allaha yaxınlaşdıran sözlər, əməllər. Çoxlu zikirlər etmək. Subhanallah, elhamdülillah, la ilahe illallah, Allahu ekber, la havle ve la kuvvete illa billah. Salavat duası, salavat zikri. Bu son günləri dualarla, zikirlərlə keçirmək. Həmçinin sədəqələri çoxaltmaq, xeyrxah işləri, əməlləri çoxaltmaq, fitrə zəkatın vermək. Artıq bugün 26-cı iftarımızı etdik, 27-ci günə keçdik. 27-ci günümüzün iftarın etdikdən sonra artıq fitrə zəkatı barədə düşünə bilərik, çıxarda bilərik. Çünki fitrə zəkatı bayramdan 1 ya 2 gün qabaq çıxarılır. Bizdə də əlhəmdülillah bayram 30-sudur. Yəni ya 28-i ya 29-u artıq bu zəkatı
çıxarda bilərsən ki, bu aydan da gözəl şəkildə vidalaşmağa səbəbdir. Allah Teala buyurur: "Qad əfləhə men təzəkkə və zəkərə ismə rabbihi fəsallə." Zəkatın verən, Rəbbin zikr eləyən və namaz qılan şəxs artıq qurtulub xilas oldu. Bu aydan da qurtuluş, xilas olaraq ayrılmaq. Fitrə zəkatı. Sonra gəlir bayram təkbirləri. Axırıncı orucumuzu açandan sonra günəş ki batdı, növbəti gün, bayram günü imam gəlib bayram namazına başlayana qədər bu təkbirləri deyirik. 29-cu günü orucumuzu açdıq. Artıq gün batdı, bu bayram təkbirlərini söyləyirik. Ta ki növbəti gün imam gəlib cərgələri düzüb namaza başlayana qədər bu təkbirləri söyləyirik. Bu təkbirlər də bayram gününün şüarlarındandır. Allah Teala buyurur: وَلِتُكْمِلُوا الْعِدَّةَ وَلِتُكَبِّرُوا اللّٰهَ عَلَى مَا هَدَاكُمْ. Bir, müddəti tamamladığınıza görə, 29 gün, 30 gün orucu tutduğunuza görə, bir də sizi Allahın hidayət etməsinə görə, indi Allaha siz zikirlər, təriflər, dualar edin. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber, La ilahe illallah, Allahu Ekber, Allahu Ekber, və lillahil hamd. Bu təkbirləri demək. Kişilər bu təkbirləri açıq səslə deyirlər, qadınlar isə özləri eşidəcək qaydada aşağı səslə. Bu təkbirləri deməyə hər bir yerdə icazəlidir. Evdə oturanda, həyətdə iş görəndə, yolda gedəndə, bazarda olanda, minidə olanda, səfərdə olanda hər bir yerdə insan bu təkbirləri deyir, bu zikirləri söyləyir. Bayram gününün şüarlarıdır. Bu da Ramazan ayın gözəl şəkildə tamamlamağa, gözəl şəkildə bitirməyə səbəbdir. Allah Teala əməllərin sonluğuna baxır. Əl-ibratu bin-nihayə. İbrət sonluqladır. Vəl-ə'məl bil-xavatim. Əməllər sonluqlarına görədir. Ola bilər insan Ramazanın əvvəlində yaxşı olsun, ortasında yaxşı olsun, amma o qurtarmağa bir gün, 2 gün qalmış artıq özün səhlənkarlıq eləsin. Doğrudur. Axıra doğru insan daha çox həris olmalıdır. Baxın, Peyğəmbər s.ə.v bir hədis gəlir, Şeyx Albani rahiməhullah Səhih Əl-Cəmi kitabında qeyd edir. Deyir ki, Qədir gecəsi Ramazanın son gecəsində axtarır. Yəni, son gecə qədər Qədir gecəsini ibadət edin. Sanki bu gecə Qədir gecəsidir. Namazlarınızı qılın, ibadətlərinizi edin. Həqiqətən də Allah Teala elə təqvalı olanlardan qəbul edir. İnnəmə yetəqabbəlullahu minəl-muttəqinə. Allah Teala ancaq və ancaq təqvalı olanlardan qəbul edir. Alimlər deyirlər ki, bu ayənin mənası, yəni insan etiqad eləyir, inanır, qarşısına məqsəd qoyur, əzm eləyir ki, mən ibadəti qurtardıqdan sonra bir də asilərə qayıtmayacağam. Bir də günahlara qayıtmayacağam. Ramazanı tutdum, artıq bu Ramazan mənim həyatımda başlanğıcdır, mən bir də etdiyim xatalara, günahlara qayıtmayacağam. Amma o insan ki, fikirləşir ki, Ramazan bircəm qutarsaydı, məsələn, günah iş görərdim, günah söz danışardım, rahatlaşardıq, dincələrdik, Allah Teala onun ibadətlərini qəbul eləmir. Onun tövbəsini qəbul eləmir. Ona görə insan Ramazan artıq son günlərində fikirləşməlidir ki, mənim qarşıdan Şəvval ayım gəlir. Şəvval ayının biri bayramdır. Şəvval ayının ikisindən Şəvval oruclarımı. Artıq indidən sənin Şəvval orucu barəsində fikirləşməyin, düşünməyin onu göstərir ki, Allah Teala sən Ramazanı qəbul edib. Vallahi qardaşlar. Qardaşlar var ki, indidən Şəvval orucunu fikirləşir. Soruşur. Şəvval orucunu aralı tuta bilərəm. Bir dəfiyəmi tutum. Bayramın səhərsi Şəvval orucuna başlaya bilərəm. Bu onu göstərir ki, Allah Subhanahu taala onun Ramazanını qəbul edir. Çünki o istəmir ki, orucdan ayrılsın. İstəmir ki, ibadətdən ayrılsın. Allahu Ekber. Nə xoş o insanların halına. Nə xoş o insanların halına ki, o ibadətdən sonra ibadət haqqında düşünür. İbadətdən sonra ibadət haqqında düşünür. Bayram günü, bayram namazı hər bir müsəlman kişiyə və qadına vacibdir bayram namazına gəlmək. Baxmayaraq ki, bəzi alimlər təkid olunmuş sünnə deyiblər, amma əksər alimlər deyir ki, fərzdir, vacibdir. Hətta qadınlara belə Peyğəmbər s.ə.v bayram namazına gəlməyi buyurun. Baxın, qadınlara buyurmayıb ki, sübh namazına gəlsinlər. Deyib ki, evdə qılsalar daha yaxşıdır. Deməyib ki, zöhr namazına gəlsələr. Deyib, evdə qılsalar daha yaxşıdır. Asır, məğrib, işa gəlin deməyiblər. Evdə qılsalar daha yaxşıdır. Ancaq bayram namazına gəlsinlər deyib. Hətta xəstə olsalar belə, oturub qıraqdan namaza, xütbəyə qulaq assınlar. Bu da onu göstərir ki,
qadınlar da imkan daxilində bayram namazına gəlsinlər. Gələ bilməsələr, evdə özləri qılarlar. Bayram günü sübh namazından sonra insan başlayır bayrama hazırlaşmağa. Allah Resulü sallallahu aleyhi ve sellem Ramazan bayramını biraz gecikdirərmiş ki, qoy fitrəsini çıxartmayan fitrəsini çıxartsın. Gözəl yuyunmaq, quslanıb təmizlənmək. Ondan sonra bayram günü oruc olmamaq. Tək sayda xurma yemək, 1, 3, 5, 7. Yoxsa da evdə nə var Allah verəndən, çayından, çörəyindən, səhər yemək. Yedin, gəldin bayram namazına. Yaxşı ətirlənmək, geyinmək, xüsusi hazırlıq görmək. Əlbəttə, qadınlara aid deyil. Yəni, gözəl paltarlar geyinmək. Çünki çölə çıxırlar. Həmçinin ətirlənmək. Çünki çölə çıxırlar. Onlara o evdə yaxşıdır. Çöldə isə yaxşıdır. Yaxud da məsələn atasının evinə qonaq gedir. Qaynanasının, qaynatasının ziyarət edir. Babası onların evinə geyinə bilər. Amma məsciddə çünki qıraqdan insanlar var axı. Doğrudur. Gəlir. Əgər namaz məsciddədirsə, gəlir məscidi salamlama namazını qılıb oturur. Təkbirlərinə davam edir. İstəsə Quran da oxuya bilər. Amma bir şey qeyd eləyək, bayram namazından qabaq duha namazı kimi, dəst namazdan sonraki 2 rükət namaz kimi, yaxud istixarə namazı kimi namazları qılmaq olmaz. Çünki Peyğəmbər s.ə.v bayram namazından qabaq namaz qılmazmış, bayram namazından sonra da namaz qılmazmış. Evə qayıdandan sonra 2 rükət namaz qılarmış. Yəni, buradan fayda kimi götürək, həmin günü duha namazını evimizə qayıdandan sonra qılırıq. Yaxud da işimizə getsək, işimizdə qılırıq. Əgər namaz məsciddədirsə, məscidi salamlama namazını qılırıq. Ancaq məsələn, namaz haradasa bir açıqlıq yerdədirsə, musallədə və s. birbaşa gəlib otururuq, məscidi salamlamadır, duhadır, bu namazları qılmırıq. Çünki Peyğəmbər s.ə.v qılmayıb, onun səhabələri qılmayıb. Bayram namazı əlhəmdə azansız, iqaməsiz qılınan namazdır. Səsli qaydada qılınır. Birinci rükətdə açılış təkbirindən sonra 7 təkbir. İkinci rükətdə səcdədən qalxdıqdan sonraki təkbirdən sonra 5 dəyə təkbir. Bayram namazı 2 rükət qılınır, qurtarır. Bayram namazından sonra imam başlayır xütbə verməyə. Bizim də üzərimizə düşən xütbəyə qulaq asmaqdır. Buradan başa düşürük ki, bayram namazından sonra namazın zikirləri yoxdur. 33 dəfə ki, Subhanallah, 33 dəfə ki, Elhamdülillah deyirik, onlar yoxdur. Xütbəyə qulaq asırıq, xütbə olur, bitir, ondan sonra başlayırıq bayramlaşmağa. Bir-birimizi qucaqlayırıq, bağrımıza basırıq, bayram mübarək olsun. Neçə belə bayramlara çıxasan, Allah Teala bizdən də sizdən də qəbul etsin, bayramlaşırıq. Ondan sonra gəlir, ailəmizlə gəlib bayramımızı keçirmək, yemək, içmək, mütləq. Bunlar şərtdir. Yəni, insan həmin günü bayram keçirməlidir. İslamın 2 əzəmətli bayramı var. Gərək bunu əsl bayram əhval-ruhiyyəsindən keçirilsin. Ailə ilə, uşaqların az-südə vaxtı ayırmaq, qohum-əqraba ziyarəti, valideynlərin ziyarəti, hamısını Allahın köməyindən eləyirsən və bu günü bayram kimi keçirirsən ki, Ramazanın gözəl şəkildə tamamlansın. Allah Teala sənə bir ay oruc verib, bir ayın əvəzində bir gün bayram keçirmə verib. Necə ki, həcc ibadətindən sonra Qurban bayramı gəlir, Ramazan orucundan sonra da İslamın dayağıdır, əsasıdır, Allah Teala bir gün bayram verir. Və bayramdan sonra da, əziz qardaşlar, Şəvval orucu başlayır. Peyğəmbər s.ə.v buyurur ki, kim Ramazanı tutar, xatasız, bəlasız, hamısı. Sonra Şəvvaldan 6 gün oruç tutarsa, bir il oruç tutmuş kimi savab qazanır. Elə bil ki, 360 gün hamısını oruc olmuşsan. Hər gün gündüz oruc, axşam iftar. Gündüz oruc, axşam iftar savabı qazanır. Kimin Ramazandan qəzası varsa, 1 gün, 2 gün, 3 gün, 5 gün, birinci qəzanı tutur, sonra Şəvval tutur. Amma kimin çox qəzası varsa, məsələn 20 gün, 25 gün, onda alimlər deyir ki, Şəvvalı tutsun, qalan qəzaları o biri Ramazana qədər tutar inşallah. Bilməyimizdə fayda var ki, ibadətdə Ramazanın bitməsi ilə sona çatmır. Allah Subhanahu taala təkcə Ramazanın Rəbbidir. Allah Subhanahu taala Şəvvalın da Rəbbidir. Zilqadənin də Rəbbidir. Zilhiccənin də Rəbbidir. Muharrəmin də, Səfərin də, bütün aylarda, bütün həftələrdə, bütün günlərdə bizlər aləmlər Rəbbi Allaha ibadət eləməliyik. Oruc təkcə Ramazan bitməklə bitmir. Oruc həmişə var, hər ay var. Allah Teala buyurur ki, "Va'bud rabbaka hatta ya'tiyakal yaqin." Ölüm sənə gəlib çatana qədər Rəbbinə ibadət elə. Allah Subhanahu taala əməlin insanın sonuna baxır. Ola bilsin ki, insan ömrü boyu günahkar bir həyat yaşayır. Nəhayət ölüb cəhənnəmə düşməyinə bir qarış məsafə qalanda Allah Teala onu müvəffəq eləyər, yaxşı əməl eləyər, salih əməl elətdirər, eləncə canlılar düşər cənnətə.
Buna görə insan son nəfəsinə qədər Allaha ibadətdən, itaətdən ayrılmamalıdır. Necə ki, Ramazanda Allah həmd olsun ibadətlərimizi elədik, oruclarımızı tutduq, namazlarımızı qıldıq. Bunu hər digər aylara da yaymaq. Bu Ramazanda gecə namazlarımızı qıldıq. Başa düşdük ki, demək sən demə biz hər gecə 11 rükət qıla bilərik. Yaxud 13 rükət qıla bilərik. Bunu Ramazandan sonra da qılmaq. Çünki Peyğəmbər s.ə.v təkcə Ramazanda qılmayıb, hər gecə qılıb bunu. Bunu bazardığımız qədər Ramazandan sonraki gecələrdə də qılmaq. Başa düşdük ki, sən demə biz oruç tuta bilərikmişik. Bax, hər həftə ayırmaq ki, 1-4 orucları tutacam. 13, 14, 15 oruclarını tutacam. Əgər xəstə deyirəmsə, səfərdə deyirəmsə, gücüm çatırsa tutum. Əgər 26 gün, 29 gün, 30 gün oruç tutursa bir insan, digər orucları daha rahat tuta bilər. Allah subhanahu teala bizə bu aydan gözəl şəkildə tamamlamağa bizi müvəffəq eləsin. Qalan günləri yaxşı şəkildə tamamlamağa 2 gün, 3 gün qalıb artıq. Gözəl şəkildə bizi müvəffəq eləsin. Bizi Ramazan bayramına yetişdirsin. Gözəl şəkildə ölkəmizlə, cəmaatımızla, rəhbərimizlə bayramımızı keçirdək. Hamıya təbrik eləyək, hamıya dualar eləyək. Allah Teala bizə Şəvvalda da, Zilqadədə də, Zilhiccədə də bütün aylarda ibadət eləməyə bizi asanlaşdırıb, bizi müvəffəq eləsin. Allah Teala hamımıza razı olsun. Əlhəmdə Qədir gecəsidir. Alimlər deyirlər ki, Qədir gecəsində edilən bir əməl 1000 aydan xeyirlidir. Allah subhanahu teala bizi bu əməlimizi ilə salih əməllərdən yapsın. Edilən bir dua, bir zikir, bir rükət namaz 1000 aydan xeyirlidir. Allah Teala bizdən qəbul etsin. Allah Teala bu evə, bu eşiyə bərəkət versin. Həmçinin bütün müsəlman qardaşlarımız evin eşiyinə bərəkət versin. Həmişə yaxşı adamlar gəlib sufruzda çörək yesin, çay içsin, qapuzu yaxşı adamlar döysün, içəri həmişə möminlər daxil olsun, mələklər sizin üçün bağışlanmaq istəsin. Və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi və səlləmə təslimən kəthira ilə yevmiddin.